Xoşbəxtlik stresin olmaması idman hərəkətləri ürəyin yaxşı işləməsini təmin edir. Bəs ürək tez-tez döyünə zaman nə etmək lazımdır? Doğrudanmı ürək tutmaları soyuqda daha çox olur? Qulaqlar ürəkdəki pozulmalardan xəbər verə bilərmi? Və hibrit əməliyyatı nədir? Bu əməliyyat kimdə və niyə aparılmalıdır? Danışacağıq. Hər zaman studiyasına əsr mütəxəssisləri dəvət edən Yaşamaq Gözəldir yenə də öz ənənəsinə sadiq qalır. 29 sentyabr tarixində Luçin Qorov adına Yüksək Texnologiyalı Universitet Klinikasının endovaskulyar və damar cərrahı David Kobaxidze studiyamızda qonaq olacaq. Həm bizim, həm də sizin suallarınızı cavablandıracaq. Pulsuz müayinələrdən istifadə edə bilərsiniz. Əlavə məlumat almaq istəyənlər üçün 055 475 5105 nömrəsini qeyd etmək istəyirik.